Azərbaycan vətəndaşlarının radikal dini ideyaların təsiri altında terror təşkilatlarına və bu təşkilatlar tərəfindən ölkə hüdudlarından kənarda aparılan silahlı münaqişələrə cəlb edilmələrinə qarşı Dövlət Təhlükəsizlik Xidməti mübarizə tədbirlərini davam etdirir. Dövlət Təhlükəsizlik Xidmətindən verilən məlumata görə, Cinayət Məcəlləsinin cinayətkar birlikdə iştirak etmə və qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmənin fəaliyyətində iştirak etmə maddələri ilə aparılan cinayət təqibi üzrə əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, Abu İbrahim Dağıstani dini ləqəbi ilə beynəlxalq terror təşkilatlarında partlayıcı qurğular üzrə mütəxəssis kimi fəaliyyət göstərən Azərbaycan vətəndaşı Bəhram Güləliyev 2003-cü ildə qeyri-leqal yollarla Əfqanistan ərazisinə keçib və oradakı qanunsuz silahlı birləşmələrə qoşulub. Bəhram Güləliyev barəsində başlanılan cinayət işi üzrə beynəlxalq axtarış tədbirləri nəticəsində o Pakistanda saxlanılaraq 2019-cu ilin oktyabr ayında Azərbaycana ekstradisiya edilib. Müəyyən olunub ki, Bəhram Güləliyev beynəlxalq terror təşkilatlarını kimyəvi maddələrdən istifadə etməklə hazırladığı partlayıcı qurğularla təchiz edib, əcnəbilərdən ibarət qanunsuz silahlı birləşmələrin tərkibində partlayıcı qurğuların hazırlanması üzrə təlimlər aparıb, eləcə də Azərbaycan vətəndaşlarını həmin silahlı münaqişələrə cəlb edib. Qarşımların nəsələri qarışdırıb, ondan bomba üstümüzü, yox, bomba ilə budur, bir qazana düzəldib, onu fitil ya, remote kontrol ya, uzaqdan idarə etmə usul ilə partlanış və bundan burada döyüşə gələn silah maşınlarının partlanması belə şeyləri birləş edib. Davam edən araşdırmalarla Əfqanistan və Pakistanın sərhəd bölgələrində, terror təlimlərində və silahlı münaqişələrdə iştirak edən, daha sonra tərkibində olduğu dəstənin digər üzvləri ilə birlikdə Suriya ərazisinə keçərək orada dini düşmənçilik zəminində aparılan döyüşlərdə iştirak edən Azərbaycan vətəndaşı Telman Süleymanov, habelə onunla eyni vaxtda həmin terror qruplaşmanın tərkibində Suriyanın Atma və digər şəhərlərində silahlı münaqişələrdə iştirak edən Azərbaycan vətəndaşı Elçin Qasımov ifşa olunaraq saxlanılıblar. Abdullah Azam deyilən bir bələdçi ilə, onun yolları ilə, onun köməkliyi ilə bəzi insanlara çıxmışıq və onların köməkliyi ilə biz Pakistana yola düşmüşük, Vəziristan vilayətinə. Bir müddət orada qalandan sonra bizi təlimlərə götürdülər və Kalaşnikov tipli avtomatdan təlim öyrətdilər bir ay ərzində yəni. Ondan sonra, bir müddətdən sonra bəzi insanları, bəzi yaxında olan adamları müəyyən yerlərə aparıb, onları həm döyüşlərdə iştirak etməyə, həm də ki, ribatda dayanmağa, yəni posta dayanmağa öyrədi başa salıb, yəni oralara təyin etdilər. Buradan Türkiyəyə getdi, İstanbul şəhərinə, oradan isə Hataya getdi. Orada isə Suriyaya keçdi. Abu Yahyanın dəvəti ilə mən hələ bə yaxın olan Xaritan şəhərinə köçdüm. Və ona beyət elədim orada. Mən Suriyaya keçəndən sonra yəni təlimlərdə iştirak etmədim, çünki artıq mənim bu şeydə anlayışım var idi. Abu Yahya özü dedi ki, yəni ehtiyac yoxdur. Gəlmişik Hataya, Hataydan keçmişik Artmaya, Artmadan da Xalitdan yanına getmişəm Xaritana. Yəni silahlanıb, silah AKM-lə çıxmışam Ribata. Beynəlxalq terror təşkilatlarına qoşulduğuna görə hazırda Azərbaycan vətəndaşlığından məhrum edilmiş Rasi Abbasovun 2014-cü ilin sentyabr ayında ölkə ərazisini tərk edərək Türkiyəyə, oradan isə xüsusi bələdçilər vasitəsilə qanunsuz yolla Suriya ərazisinə keçərək terror təşkilatlarına daxil olduğu, həmin cinayətkar birliyin tərkibində Suriyanın Cerablus, Raqqa və digər şəhərlərində dini düşmənçilik zəminində aparılan silahlı münaqişələrdə iştiraki müəyyən edilib. Cerablus şəhərinə orada böyük bir kamp idi. Bu kampda çox insan var idi, hər millətdən adamlar vardı orada, IŞİD tərəfindən yaradılmışdı və oradan insanları, o şəxsləri Suriya torpaqlarının hər şəhərinə bölmək idi, dağıtmaq idi, döyüş məqsədi ilə. Bəhram Güləliyev, Telman Süleymanov, Elçin Qasımov və Rasi Abbasov cinayət məsuliyyətinə cəlb edilərək barələrində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçilib. Bir müddətdən sonra orada fitnələr qopdu. Yəni IŞİD-lə başqa qrupların arasında böyük bir davadalaş oldu, belə deyək, anlaşılmamazlıq oldu və IŞİD-in necə qəddar və necə İslamdan kənar belə düşüncəli olduğunu bilərək, başa düşərək ailəmlə birlikdə geri dönməyə yəni qərar verdim. Getdiyim, gəldiyim müddətdə etdiyim əməldən də ki,
peşman olmuşam. Dövlət Təhlükəsizliyi Xidməti bir daha Azərbaycan vətəndaşlarını hər hansı formada qanunsuz silahlı birləşmələrə cəlb edən şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb ediləcəkləri barədə xəbərdarlıq edir və radikal dini ideoloji təsir altına düşmüş vətəndaşları belə qanunsuz silahlı birləşmələrə qoşulmamağa çağırır.